Ukrayna Silahlı Qüvvələri Kırım'da Rusiyanın Qaradəniz Donanmasının Yamal ve Azov desant gəmilərini vurub. Bu barədə Stratkom agentliyi məlumat yayıb. Bundan başqa, Ukrayna ordusu Rusiyanın Qaradəniz Donanmasının Sevastopol'daki rabitə mərkəzini və bir sıra infrastruktur obyektlərinə zərbələr indirib. Ukrayna kütləvi informasiya vasitələrinin məlumatına görə Rusiya Qaradəniz Donanmasının Yamal desant gəmisi 2014-cü ildə Kırımın ilhaq olunması əməliyyatında iştirak edib.